Belə bir sual paylaşmışdıq. İskəndərlə Koroğlunun müqayisəsinə aid. Kim sualı görməyibsə, videonu saxlayaraq cavabını müəyyənləşdirsin. Daha sonra keçək bizim izaha və cavaba. Bir tərəfdə İskəndərdir, bir tərəfdə Koroğludur. Fikirləri uyğunlaşdırmalıyıq. A. Şah olması gözlənilməz hadisə idi. Şah olmaq Koroğluya aid deyil, İskəndərə aiddir. Bəs İskəndərin şah olması gözlənilməz hadisə idimi? Xeyr. Atası da şah idi, ondan sonra yəni İskəndər gəlirdi, o şah olasıydı. Özdəki uşaqlıqdan da görünürdü. Fərasəti, diribaşlığı və şəhriyarlıq, şahlıq dalınca düşməsi. Ona görə gözlənilməz deyil. A heç yerə getmir. Həqiqi kimliyini gizlətməyə çalışmasına rast gəlinir. İskəndərdə var idi. Nüşabə ilə görüşdə özünü İskəndər yox, onun elçisi kimi təqdim edir. Koroğluda da var idi. Özünü aşıq kimi, qoroşlu kimi və başqa sifətlərdə təqdim edir. Koroğlu olmasını gizlətməyə çalışır. Deməli, ortaq fikirdir. B gedir ortaya. Başçı olsa da özü də döyüşlərdə fəal iştirak edir. Bu da hər ikisinə aiddir. Hər ikisi başçı idi və hər ikisi fəal iştirak edirdi və hətta deyərdim ki, ən fəal iştirakçı elə özü idi döyüşlərdə. C-ni də yazdıq ortaya. Bütün xanlarla, paşalarla, bəylərlə düşmənçilik münasibətindədir. İskəndərin dövründə paşa-xan söhbəti yox idi. Koroğluda deyə bilərikmi, hamısı ilə düşmənlik münasibətində idi? Xeyr. Məsələn, orada elə bir epizod var. Ələmqulu xanla Koroğlunun dostluq binasını qoymasından sonra o birilər qorxuya düşürlər ki, bütün paşalar, bəylər yavaş-yavaş ona qoşulsa, ondan heç bacarmaq olmayacaq. Deməli, bütün sözünə görə D getdi, heç yerə yazılmır. Qoşma gəraylığı söyləyir. Bu İskəndərə aid deyil, çünki İskəndərnamə əsəri əruz vəznində yazılıb. Tərcüməsi də yəni məsnə formasındadır. Orada qoşma gəraylı söhbəti yoxdur. Koroğluya isə aiddir. Dəfələrlə qoşma gəraylı söyləyir. E getdi 3-ə. Valideynlərinin birindən qabaq ölür. Koroğlunun atası elə birinci qolda görürük ki, ölür. Anası haqqında heç danışılmır. Özü də ki, Koroğlunun ölümü yoxdur dastanda. Buna aid ola bilməz. Bəs İskəndərə aiddirmi? Bəli. İskəndərin atasının ölümü verilir əsərdə. İskəndər öləndə isə atası ölmüşdü, anası isə sağ idi. İskəndərin anasına məktubu var. Anasına məktub yazır ölümündən əvvəl. Yəni valideynlərinin birindən qabaq ölür fikri İskəndərə aiddir. Ona görə də Ə gedir 1-ə. Düzgün cavab belə olur. 1 Ə, 2 BC, 3 E.